Kanala abone olmalı ve bildirişler açmayı unutma. Dayıca bir tane budinik bəs eləmir. 50 tane budinik koyublar. Hamısını söndürdüm. Bu mənim bax. Tak, gedək. Davam eləyək. Pıs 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 pıs. Rubinik vurduq. Kompüter keçirlidir. Yaxşı, davam eləyək. Bunu xarab eləyək. Pıs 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 pıs. Haradasın, neyse xarab elədik, gedək. Və... Pıs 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 pıs. Bu təbii ki belə açılır. Heç bir şey təcrüblü deyil. Tak, davam. Pıs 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 pıs. Davam eləyək. Tak, burada bunu götürə bilirik. Yox. Rubinik. Yox, Rubinik deyilmiş. Ancaq işçilərə. Yaxşı. İşçi pıs pıs. Ancaq işçilərə. Yaxşı. Yerə bağlayıblar bunu ki mən götürməyim. Bu da yaşıl kubikdir. Bunu da bura yerə bağlayıblar. Eyni səbəbdən pıs pıs elədik də. Aha. Və salam. İpucu verib işlər yaşıl qapı ilə. Ki yaşıl qapı, yaşıl şey və keçir bilet bu dilini ki. Tak, yaşıl. Deməli yenə lazım olacaq bizə. Gedək. Nə? Əslində mənası yoxdur bunu eləməyin. Burası mənə maraqlı haraya kimi gedəcək də bu. Görək kimin tez səbri qutarır. Mənim yoxsa bu qapının. Mənim tez qutardı. Ay bil... Ay imkan verin Rubinliki yandırım. Ay billah, qapını da verim, imkan verirlər. Rubinlik de imkan vermədilər, yandırım. Fıs fıs fıs, azından fıs fıs eləyə bilərik, gəlin. Və bunu aşırtmır bu. Nə baba düzülüb, bir nəmuna baxın. Yaxşı, mənasız vaxtımızı itirdik prosta, yəni mənasız şeyə. Ay billah. Ama benim günahım neydi? Ben nağarmışam size. Bas salam. Gördüm orada boşluk var. Keçdim bu tarafa. Aha. Oyunu xarab eləməyə davam edirik. İndi qaçdıq oyunun içindən. Ha, diqqət. Nəsə danışır başa düşmürəm. Hallucinations of dreaded or annoying objects, unrealistic beliefs about the lengths of hallways, and other side effects which have not yet been discovered or which. Ah, heç nə danışır ki, hallüsinasiyalar falan ola bilər. Nəsə rüyadan zatdan danışır, yuxulardan danışır. Elə bax məsəl üçün bu Rubinik'i götürə bilməməyimiz o yüzden o şeydir. Bax görürsüz götürə bilmir. Heyf. Geri dönmək üçün sağa tıkla. Geri dönmək üçün sağa tıklayım, tıkladım. Aha, başa düşdüm. Bu nədir? Ay bilə! Oh! Nə var? Bitti, getdi. Geri döndürə bilirəm, sən öl. Huh, çıxdıq rahat özdə. Amma çox heyf ki, çox heyf ki şey vuramıram. Rubinlikləri dayı vuramıram. Çox alırlar. Doğuşanlar kimi çox alır. Mart pişiyi kimi. Buna bax. Buna. Şəkildir yoxsa qapı? Qapı. Və nə?
Aha, almalar da çoxalır. Əla. Əla. Bu da çoxalır. Hər şey çoxalır. Ah, bir-birini itələyə bilirmişlər. Vəssalam. Vəssalam, məntiq, məntiq, cırır məndə. Neyse, istəmirəm, işin eləyəm. Aha. Oh, almaların rəngi də dəyişdi. Nə zordu, la? Multivitamin. Deməli, ora nəsə eləməliyik, ora nəsə eləməliyik, hə? Bu da rubinlik, təbii ki. Aça bilmirik, basacaq bu, yenə çoxalacaq doşan kimi. Mənə elə gəlir ki, el eləməliyik, almalar gəlsin, bura düşsün. Hə, düz fikirləşirəm. Bilmirəm niyə. Prosta da, yəni. Hə, almanın yaşılı burada olmalıdır, yəqin ki, hə? Yox, əslində fərqi yoxdur. Mən alma deyiləm, amma yenə də. Yaxşı, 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 yaxşı. Fikirləşirəm necə eləyik. Ay bilə, almalar hamısı yox olur ki, yedib. Deməli, o ventilatoru söndürmək lazımdır. Yaxş. Almanı biz əlimizə ala bilmirik. Uy bilə, sonsuza qədər imşi. Bilə, görəsən orada nə var? Yoxlayaq. Ha, heç nə yox imiş. Görə bir dənəsi keçə bilir, bircə dənəsi. Məncə keçmək üzərdir, bəcə. Baxın, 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 keçmək üzərdir, baxın, biri. Allah, heç evimdə bu boyda alma olmayıb. Of, hər yer meyvə salatı oldu, mən hələ ki keçəmədim. Uff, day, bilmirəm, day, bu almalarla, bu boyda meyvə ilə, da, blə. Dün quba təsarifatını çöktürür bu almalar, buradakı şeyləsə, yıxsaq hamısını. Blə, nə arıq, yəm. Nə eləyək, bu almaları apara bilmirik, götürə bilmirik. Ay, blə, gözlüyün ağlıma bir şey gəldi. Oyun axı perspektivi oynudur. Ay, sənin mən burada özümü niyə cırıram, yırtıram. Bağlandı. Vəssalam. Hər ehtimala qarşı bağladım. Diqqət, Dr. Pierce nə deyir? Nənsə danışır, babşim, qoz qoymuruq biz. Siz oxuyarsınız sözünüzü, izah edərsiniz söhbət nədən gedir. Ay, belə, yenə çox alırıq. You will not receive these messages. They would not make sense regardless. Ah, yaxşı, nəsə deyir də, yaxşı, qulaq oxuyarsın. Somna script. Burası da belə eləyirik. Üstünə çıxa bilək deyə. Sonra qaytarırıq hamısını. Yenə, ay bilə, mən çıxsıq istəyirəm axı. Pus, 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 pus. Dr. Pierce continues to input significant errors. I will interpret his basic ideas. Hello, my introductions are redundant. I am a real doctor who went to doctor school. VR has never been a mistake. I can help you, but I also do not know how. Transmission ends. Buradakı avtomat qırılmır. Elə verir, ha, verir. Sual, burası nə verir? Uy bilə. Balaca, özünü balalıyır doşan kimi. Yaxşı, nəysə. Tak, heç nə qaçırtmaq ki, pıs-pıslardan zatdan. Təbii ki, əlimizi nəyə vururuq, çoxalacaq. Nəysə, başını bıraq, başını bıraq, heç nə əl vurma. Ay, yox, pıs-pısdan başqa. Pıs-pıs həmişə lazımdır. Adın Glendit, sış qutar görək nərəkdədir. Team of your care leader, patient years 10 development. Conditions struggling whatever with? Professional invention. Nəsə danışır. Nəsə danışır, yuxum gəldi danışığından. And
Nə deyirəm? Emergency exit protocol 2.08 bip bip bip. Feel fam family pro. A alma reklamı. Yaxşı. İndi nə başımız oynatacaq bu loading yükləmə ekran. Heç bir şey. Heç bir şey. Yenə bir dənə budilnik. Nə deyir? 7. 7.00 7 səhər 7 deyil. Relaxation room, rahatlama otağı. Yaxşı. Hoppa, nə qəşəng yerdə la. Yəqin ki orada oturmalıyıq, amma oturmuruq biz. Biz zoruq çünki. Biz birinci buraları gəzək görək, buralarda nə var, açılan, açılmayan. Bura biz belə sakitli bizlik deyil. Gəl gedək. Gəl, nə deyirsən? Bilirik sən kimsən, davay. Glenn Pierce. This is a notification that you have reappeared on our monitoring system after a prolonged absence. Please continue to do whatever you. Aşkım, həkim dilində nəsə danışır öz-özünə. Elmi dildə nəsə. Gəl yetdik, gəl. Şükür, düzəldək. Yenə aça bilirəm rubinikləri. Şükür, indi yenə rahat əlləyə bilirəm. Heç nə çoxaltmadan. Vəssalam. Bu qədən bəhs et. Özümüzsün ev böyütdik. Özümüzsün ev böyütdik. Xarab elədim yenə. Və heç nə vermədi mənə. Oğraş avtomat, xalturşik. Tak, sağ sol, sağ sol. Sola girək görək. Oy, bilə, nə cəb bulu dala bu. Burada nə var? Məzələn səndən. Uff, yekəliyə bax. Evin yekəli. Məncə maraqlı oyundur, belə pis deyil, əyləncəli oyundur, əylənirəm mən şəxsən. Gəl belə keç. Taaaq. Aha, mesaj. Aha, nah, tökülüb mesaj. Aç bunu. Taaaq, burada nəsə var, arxıda zatda, yoxdur. Girək bura. Ha, bu dəfə televizor, ha? Vay, televizorun kabeli harası aparır. Hello, my name is Dr. Glenn Pierce. In addition to continuing and discontinuing as mentioned earlier, please also disregard any unsettling experiences that you may have recently had. Everything should have now reverted to being soothing and therapeutic. If this is not the case, you may be receiving this message in error. Oğraş lampa. Hoppa, hoppa, burada nəsə böyük bir şey olacaq yəqin ki. Səsə baxım, indənə səsə. Samolyot səsidir. Burası sual, nə üçün lazımdır bu yəni? Uçurdam, uçurtmaq mı? Aha. Bəs salam, aydındır. Cengaymış bu. Bu oyunda da Cenga gördük, bəli. Qızıl unitaz? Yox, ala. Ala, yox, vedraymış. Adi vedra. Oba. Bunu yəqin ki, böyütməliyəm ki, aynadan keçə bilim, hə? Hə, keçdim aynadan içəri.
Yaxşı. Ha, ayna da kifayət qədər böyüymüş. Və bura harada məşq otağına oxşuyur, bu duş otağına oxşuyur. Doktor Glenn Pierce. Aa, özlü sözümü nəsə danışır da bilət heç nə öz-özünə qoz qoymur. Elə biləcəyin ən pis şey neqativliyin üstündə fokuslanmaqdır. Vəbşəm, da mazqin xarab olur. Nəzə deyərlər, fikir adamı pis günə salır. Çox böyük yoldur burasıdır. Eyrid bura yaxşı. Fıs. Tak, bura var çıxış. Bir də bura yaxşı, bura girək. Ventilasiya şeyinə, yerinə. Aha, aşırı bu. Bilsiniz nə eləmək lazımdır? Biz buradan gəlmişik, gəldiyimiz kimi də qayıdacaq indi. Burası da birinci o evi bunun üstünə qoymaq lazımdır. Və belə. Bax indi. Bax indi, gəldiyimiz yerdən qayıdırıq. Bax, gördün. Və salam. Əsas qaldı buradan keçməyə və keçdik. Fıs. Tak. Hah, oxu. Hello, my name is Dr. Glenn Pierce, and I'd like to thank you for triggering every single one of our 820. Allah heç nə 823 acil protokolumuz vardı, hamısını da sən fok qoydun sən. Uğraş. Congratulations. Təbrik eləyirəm deyir. Bu da bizim müəllim kimi danışdı. And we should be able to initiate the emergency exit protocol shortly. Oh, böyütdük özümüzü. Alınmadı. Keçdik. Və şahmat taxtasındayıq. Gedirik öz yataq otağımızda yatırıq. Ay bilə, mən də bayaqdan gəzirəm öz-özümə. Dana da ey buradaymış. Vabşəm bəylər, xanımlar və cənablar, unutmayın hər şey göründüyü kimi deyil. Pıs. Bir də bunlar hamısı göründüyü kimidir. Bu hasına vursam pıs-pıs eləmiyorlar. Deyəsən axırıncı yuxuya gedirik dayı, ha?